Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Dövlət Qaya Ansamblının direktoru Rüfət Babayev vəfat edib. Oxu24.com haber verir ki, bu barədə məlumatı xalq artisti Cəmil Əmrov paylaşıb. Məlumata görə o, Moskvada ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, Rüfət Babayev Qayanın mərhum bədi rəhbəri Rauf Babayevin oğludur. Allah rəhmət eləsin.